Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Prezidentlə xanımı 5. İslam Həmrəliyi oyunlarında uğur qazanmış idmançılarla görüşdü. İlham Əliyev Elşən Zeynalova general-mayor rütbəsi verdi. Laçında iki hərbçimiz minaya düşdü. Ermənilər Zabuxdan tamamilə çıxdılar. Rusiyadan İravana Laçın dəhlizi mesajı. Bizə dedilər ki, videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Avqustun 22-sində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva 5-ci İslam Həmrəliyi oyunlarında nəticə əldə etmiş idmançılarla görüşüblər. Polkovnik Elşən Əskəroğlu Zeynalova general-mayor ali hərbi rütbəsi verilib. Telegraf.com xəbər verir ki, bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Bu sərəncam imzalandığı gündən qüvvəyə minir. Laçında Azərbaycanın iki hərbçisi minaya düşüb. Bu barədə Telegraf.com-a Qubadlı Hərbi Prokurorluğundan məlumat verilib. Müdafiə Nazirliyinin hərbi qulluqçuları Vüqar Süleymanovun avqustun 20-sində, Heydər Gülmaliyevin isə avqustun 21-ində işğaldan azad olunmuş Laçın rayonunun ərazisində minaya düşmələri nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri almaları ilə bağlı Qubadlı Hərbi Prokurorluğunda araşdırma aparılır. Məlumatda bildirilib. Ermənilər Zabux kəndini tamamilə tərk ediblər. Bu barədə kəndin keçmiş sakini Demokratik Birlik Partiyasının sədri Suren Petrosyan deyib. Qeyd edək ki, Laçın şəhəri və Laçın yolunun üzərində olan Sus və Zabux kəndləri 25 avqusta qədər Azərbaycan ordusuna təhvil verilməlidir. Ermənistan Parlamentinin İnsan Hüquqlarının Müdafiəsi və İctimaiyyətlə Əlaqələr Komitəsinin sədri Taguhi Tovmasyan, Rusiyanın İrəvandakı səfirliyinin onun Laçın dəhlizi ətrafındakı vəziyyətlə bağlı sorğusuna cavab verdiyini bildirib. Telegraf.com xəbər verir ki, səfirlik cavabında Laçın dəhlizi məsələsinin 10 noyabr 3 tərəfli bəyannamənin 6-cı bəndi əsasında həll edilməli olduğunu erməni deputatın diqqətinə çatdırıb. Rusiya səfirliyi cavab məktubunda bildirir ki, Laçın dəhlizi ətrafındakı vəziyyət 3 tərəfli bəyannamənin 6-cı bəndi əsasında həll olunacaq. Nəzərinizə çatdırım ki, Rusiya səfirliyinin istinad etdiyi 6-cı bəndə əsasən tərəflərin razılığı ilə Laçın dəhlizinə alternativ yolun tikintisi 3 il ərzində başa çatacaq və bundan sonra Rusiya sülhməramlı qoşunları həmin marşrut istiqamətində köçürüləcək, deputat deyib. Tovmasyan məsələ ilə əlaqədar Rusiya Xarici İşlər Nazirliyinin bundan əvvəl verdiyi açıqlamaları da xatırladıb. Stat. Rusiya Xarici İşlər Nazirliyi də məsələlərin həlli üçün 10 noyabr, 11 yanvar və 26 noyabr bəyanatlarını əsas kimi göstərir. Statın sonu. Deputat məktubunda səfirliyin diqqətini Laçın şəhəri, Zabux və Sus kəndləri ətrafındakı vəziyyətə də çəkib. Onun sözlərinə görə bu ərazilərin Azərbaycana təhvil verilməsinə saylı günlər qalır. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.